Vətən müharibəsi qazisiyəm, ikinci qrupu Qarabağ 50-yəm. Bugün bura toplaşmağımızda qazi qardaşımın, həm döyüş yoldaşım, bir yerdə yaralandığım, vuruşduğum qardaşımın toyudur. Allah onu xoşbəxt eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa arzu eləyirəm. Arzu eləyirəm ki, bütün qazilərə belə, yəni subay qazilərə belə gün qismət olsun. Orxan qardaşımız 44 günlük vətən müharibəsi ərzində döyüşlərdə aktiv şəkildə iştirak eləmişdi. Xocavəndin azad olması uğrunda aktiv şəkildə iştirak eləmişdi. Düşmən tərəfindən atılan mərmi nəticəsində müəyyən ağır dərəcəli qəlpə yarası almışdı və dövlətimizin diqqəti və qayğısı nəticəsində hal-hazırda ayaq üstədir, sağlamdır. Şükür Allah, bugün onun səadət gününü qeyd edirik. Vurğulamaq istəyirəm ki, bu şəhidlərimiz bizim qürur mənbəyimizdir. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bugün qazi toy olduğuna görə bunu vurğulamaq mənə şərəfdir. Öz Azərbaycan vətəndaşı kimi öz vəzifə borcunu yerinə yetirərkən döyüşlərdə yaralanmışam və bundan qürur duyuram və dövlətimizdən də çox məmnunluğum bildirmək istəyirəm. Bugün mənim oğlumun ən bir xoşbəxt günüdür. Bugün onun toyudur, həm də ad günüdür. Mən balamı təbrik edirəm, ona xoşbəxtlik arzulayıram. Çox sağ olsun, dövlətimiz də bizi, diqqətini bizdən əsirgəmir. Allah razı olsun. Mən fəxr edirəm oğlumdan. Allah bütün qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Qalanlarına da can sağlığı versin. Bu saat bizi görən ordumuzu Allah qorusun.